Azərbaycan prezidentinin beynəlxalq birliyin diqqətinə çatdırdığı ən ağır erməni cinayətlərindən biri də heç şübhəsiz ki, mina terrorudur. 30 illik işğal dövründə Qarabağ ərazilərini demək olar ki, başdan ayağa minalayan düşmən məğlubiyyətə düçar olduqdan sonra qısa müddətdə əraziləri tərk edərkən də oxşar cinayətlərini davam etdirdi. Nəticədə neçə-neçə günahsız insanın həyatına son qoyuldu. Rəsmi Bakı 10 noyabr bəyanatı ilə üzərinə öhdəliklər götürən Ermənistanın mina xəritələrini Azərbaycan tərəfindən verilməsini tələb kimi irəli sürdükdən sonra 2021-ci il iyunun 12-sində Ağdam üzrə 97 min, 2021-ci il iyulun 3-ündə Füzuli və Zəngilan üzrə 92 min, 2021-ci il dekabrın 4-ündə digər ərazilər üzrə bütün mina xəritələrinin Azərbaycana təqdim edildiyi açıqlandı. Lakin bəlli olduğu kimi bu xəritələr 25%-lik dəqiqlik göstəricilərinə malikdir və mina təhlükəsindən qorunmağa tam təminat vermir. Rəsmi Bakı qarşı tərəfin bu dırnaqarası jesti qarşılığında Gürcüstan, Rusiya və Amerika Birləşmiş Ştatlarının vasitəçiliyi ilə öncə 15, ikinci dəfə yenə də 15, nəhayət sonuncu dəfə 10 erməni hərbçisini humanistik göstərərək azad etdi və üç tərəfli bəyanatlar üzrə götürdüyü öhdəliklərə uyğun davrandığını bir daha nümayiş etdirdi. Bununla belə, post-müharibə dövründə oxşar cinayətlərə əl atmağa, mühəndis istehkam işləri adı altında yeni minalar bastırmağa göstərilən cəhdlər Ermənistanın terrorçu siyasətini davam etdirdiyini və əsla sülhə hazırlaşmadığını bir daha ortaya qoyur, bir daha təsdiqləyir. Müharibənin bitməsindən sonra minalar səbəbindən 200-dən artıq hərbiçi və mülki vətəndaşımız minaya düşərək həlak olmuş və ya ağır yaralanmışdı. Düzgün qeyd etdiniz ki, onlar minaları müharibədən sonra yerləşdiriblər və Kəlbəzərdə yeni bastırılmış minanın partlaması nəticəsində faciə baş vermiş, iki jurnalistimiz həlak olmuşdu. Hazırda bütün əraziləri minalardan təmizləmək olduqca çətindir, çünki bizim buna fiziki imkanlarımız yetmir. Bizim mina təmizləmə agentliyimiz illər əvvəl yaradılıb və hazırda biz heyətin sayını artırır və yeni avadanlıqlar alırıq. O cümlədən minalanmış əraziləri müəyyən edən dronlar əldə edirik. Lakin bu çox vaxt və zəhmət tələb edir. Hazırda bölgədə, xüsusilə də xarici müşahidəçilərin ruhlar şəhəri, Qafqazın Xerəsimas adlandırdığı Ağdam timsalında işğaldan azad edilən ərazilərdə mina təmizlənməsi tədbirləri bir neçə qurum tərəfindən həyata keçirilir. Əsasən, üç üsulla reallaşdırılan əməliyyatlar zamanı süni intellektli robotlar, dronlar, aparıcı şirkətlərə məxsus cihaz və avadanlıqlar, müasir maşınlardan istifadə olunur. İşlərin yüksək keyfiyyətlə icrası isə Qarabağ ərazilərinin yaşayış üçün daha sürətlə hazır vəziyyətə gətirilməsinə təkan verəcək. Daha ətraflı növbəti sujetdə. Qarabağ və Şərqi Zəngəzurda ən böyük mina Ermənistan idi. 44 gün ərzində təmizləndi. Düşmənin tör-töküntülərini, təmiz torpağa bastırdığı zərərli cisimləri təmizləmək isə bir qədər zaman alacaq. Amma Azərbaycanın israrlı mövqeyi, möhkəm siyasi iradəsi və iqtisadi potensialı hesabına onlar da məhv ediləcək. Ermənilər Ağdamın işğal altında olan ərazilərində, düzənlik ərazilərdə təmas xəttindən əlavə 2-3 bəzi yerlərdə daha çox istehkam xəttlər qurmuş, artilleriya zərbələrinə davam gətirən uzun müddətli döyüş nöqtələri, atəş nöqtələri yaratmış və tank əleyhinə dərin xəndəklər qazmışlar. Bu istehkam qurğularının önünü, arxasını mina sahələri ilə bərk etmişlər. Ermənilər tərəfinin verdiyi xəritələrdə koordinatlar tam dəqiq deyildi, hətta yarımçıq idi koordinatlar və azimut metrlə heç bir üst-üstə düşmürdü. Hətta bildiyimiz kimi ən çox minalanmış ərazi ön xəttin qarşısında olur. Yəni leytar ərazi adlandırdığımız ön xəttin qarşısında olur. Lakin onların verdiyi koordinatda ön xəttin qarşısında ümumiyyətlə koordinat göstərilmir. Bəzən biz elə minalara rəst gəlinir ki, o minalar bir neçə il bundan öncə bastırılıbdır. Amma elə bir minalara rəst gəlinir ki, məsələn, PMD 6 minalarına, piyadələyinə minalara rəst gəldik ki, o minalar artıq
çürümüş bir vəziyyətdə idi, sıradan çıxmış bir vəziyyətdə idi, istifadəsi yararsız bir vəziyyətdə idi. Bu minalarda daha təhlükəli olurlar. Ərazidə bir neçə vəziyyət var ki, o bizim işimizə çətinlik yaradır. Bunlardan biri ərazinin həddindən artıq metallı olmasıdır. İkinci bir çətinlik işimizə yaradan amillərdən biri odur ki, minalar, sürpriz minalar var. Qustar usulla hazırlanmış minalara biz işlədiyimiz müddətdə 2-ci Qarabağ müharibəsindən sonra işğaldan azad edilmiş yerlərdə rast gəlmişik. F1 el qumbaralarından mina sürpriz kimi istifadə ediblər və orada çoxlu sayda göstərilmiş həmin ərazi və bunu biz Ağdam, Bərdə avtomobil yolunu təmizləyərkən taxta çubuqla, dəmir çubuqlara bağlanmış F1 el qumbaralarda tapdıq. Hansı ki, mina əvəzinə həmin ərazilərdən sürpriz kimi istifadə olunmuşdur. Pərtər su qovşan, talış, tapqara qoyunlu arası olan ərazidə kommunikasiya xətlərinin çəkilməsi üçün ərazilər təmizlənərək sifarişçilərə verilmişdir. Bu ərazilər göründüyü kimi kənd təsərrüfatı üçün yararlı torpaq sahələridir və bu ərazilərdə də mina və partlamamış hərbi sursatların təmizlənməsi işləri aparılır. Biz öz tərəfimizdən bu yerli sakinlərə bildirmək istəyirik ki, ərazilər mina və partlamamış hərbi sursatlardan təmizlənə qədər səbir etsinlər. Biz bu əraziləri tezliklə təmizləyib yerli sakinlərin istifadəsinə təhvil verəcəyik.